zorakılıqla bağlı silsilə keçirilməyən, olmayan tədbirlərə görə baş tutdu. Bu isyanımızın səbəbi polislər daxil olmaq şərti ilə dövlət qurumlarının qadına qarşı zorakılıq, qadına qarşı şiddətə qarşı biganəliyinə, heç deməmələrinə qarşı idi. İsyanımızda bizdən daha çox polislər var idi, təəssüflər olsun ki. Onlar bizi bu isyanda, bu etirazda qorumaq əvəzinə bizimlə savaşıb, bizi daha da zorakılığı göstərdilər. Buna görə minnətdarıq. Şof ünlərdən sorur. Dövlət patriarxal dəyərləri təbliğ edir və vətəndaşların təhlükəsizliyini təmin etmək üçün heç bir ciddi addım atmır. Bunları nəzərə alaraq bəyan edirik. İfadə azadlığımızın, eləcə də sərbəst toplaşmaq azadlığımızın qarşısını heç bir qüvvə ala bilməz. Patriarxat məhv olana qədər biz öz mübarizəmizi davam edəcəyik. Xahiş edir, onda rəhmət olmasa dağılır. Haranı məsləhət görürsünüz? Nəyi? Getməyəm. Oradan da qovdular, buradan da hara gedə bilərik? Xahiş edir, onun üçün yığışmağa icazə verir. Onun üçün xahiş edir, artıq dəyəndə qızlar var. Hara gedək, hara gedək. Heç haranda işimizi var, bir qəsir işimizi var. Elə biz problem yoxdur, ona görə xahiş edir. Sizlər yekunlaşdır, sayın Riyanlı, biz haranı yaradıldı. Çox yaradıldı. Yaradıldı şərait. Adamlar mən bədənimə qədər əllədim, lift çıxardım. Xaric edin, xaric edin. Bu da şərait. Yaxşı, xaric edin. Budur. Gəl.